Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'in Novruz Bayramı münasibətilə Azərbaycan Prezidenti İlham Əliyevə təbrik məktubu ünvanlaması rəsmi Bakı ilə Vaşinqtonun əməkdaşlığını bundan sonraki dövrdə də davam etdirməyə sadiqliyinin göstəricisidir. Joe Biden gözəl anlayır ki, Azərbaycan güclü və qalib dövlətdir, bölgədəki mega layihələrin ideya müəllifidir, eyni zamanda onların həyata keçirilməsində vacib rol oynayır. Prezident Biden'in məktubunda ölkəmizlə əməkdaşlığa verilən önəm, bundan xəbər verir ki, Bamış rəhbərliyi bölgəmizdə faydalı qarşılıqlı əməkdaşlığın, eləcə də sülhün və təhlükəsizliyin təmin edilməsində Azərbaycanın vacib tərəfdaşı hesab edir. Və bundan sonra da bütün istiqamətlərdə ölkəmizlə sıx əməkdaşlıq etmək niyyətindədir. Prezident Bidenin öz məktubunda ifadə etdiyi fikirlər onu deməyə əsas verir ki, Ermənistan siyasi dairələri və erməni diasporu növbəti dəfə öz əsassız ümidlərində yanılıblar. Uzun bir müddət ərzində Amerika Birləşmiş Ştatlarında şəbəkələnərək köç almış və ABŞ Kongresinin bir sıra üzvlərinə ciddi təsir qüvvəsi əldə etmiş Amerika erməni lobbisinin yeni ABŞ rəhbərliyi qarşısında Azərbaycana diskreditasiya etmək cəhdləri növbəti dəfə iflasa uğrayıb. Joe Bidenin Azərbaycan prezidentinə göndərdiyi məktub bir daha göstərdi ki, Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqaz bölgəsində apardığı siyasət saxta faktlar əsasında uydurulmuş erməni demagogiyasına yox, real siyasət zəminində pragmatik və uzaq görən proqnozlara əsaslanır. Müasir beynəlxalq siyasətin qarşılıqlı fayda, sülh və təhlükəsizlik prinsiplərinə əsaslanan əməkdaşlıq isə həm Amerika Birləşmiş Ştatlarına və həm də Azərbaycana uzun müddətli siyasi və iqtisadi dividendlər vəd edir. Belə bir şəraitdə nəhayət Ermənistan hakimiyyəti də mövcud siyasi reallıqlardan nəticə çıxarmalı və bölgəmizdə sülhün və təhlükəsizliyin inkişafına öz töhfəsini verməyə tələsməlidir.